Xəbər verdiyimiz kimi sentyabrın 27-sində Laçın dövlət sərhədindən buraxılış məntəqəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisinə qeyri-qanuni gələrək qondarma Dağlı Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 68-ci il təvəllüdlü Ruben Vardanyan Azərbaycan Respublikasından Ermənistan istiqamətində hərəkət edərkən saxlanılıb. Vardanyanı saxlayan şəxs fotoda Vardanyanın sağında dayanıb. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin oğlu Məhəmməd Quliyevdir.